SOKAR məsələlərlə mübahisə eləyəndə SOKAR çox inkişaf etmiş bir qurumdur. SOKAR Azərbaycan iqtisadiyyatının dayaq sütunlarından biridir. Həm də ki, yeni bir idarəetmə məktəbidir. Məsələn, SOKAR'da standartların tətbiqi çox vacib bir məsələdir. Yəni, bütün əvvəlki heyətdə, indiki rəhbərlikdə, ümumiyyətlə indiki SOKAR'ın rəhbərliyi SOKAR'ın özünün standartlarının hazırlanması hədəfini qoyur. Regional səviyyədə. Çünki indi biz başqa-başqa ölkələrin, məsələn, bayaq dedik, Amerika Yanacaq İnstitutunun standartını tətbiq edirik. Hamı onu tanıyır, məcburuq, yalvarır, standartı satır, pul qazanır, həm bizdə tətbiq edir, ondan pul qazanır. Amma öz standartlarımız olarsa, və bu bizim üçün çox faydalı olar.